Qəzzada müharibə Həmas məğlub olana dək davam edəcək. Bu sözləri İsrailin baş naziri Benjamin Netanyahu Fox News müsahibəsində səsləndirib. Bildirib ki, ölkəsi döyüşlər bitdikdən sonra belə blokadada olan əraziləri işğal və ya idarə etmək niyyətində deyil. Netanyahu həmçinin oktyabrın 7-sində Həmasın İsrailə hücumu zamanı götürdüyü girovları azad edənə qədər atəşkəsin olmayacağını da vurğulayıb. Qəzzanı idarə etmək istəmirik, işğal etmək niyyətimiz də yoxdur. Məqsədimiz yalnız Qəzza sakinləri və özümüzə yaxın şərqdə daha yaxşı gələcək bəxş etməkdir. Qarşıma hədəflər qoymuşam, ancaq cədvəl təyin etməmişəm, çünki bu daha çox vaxt apara bilər. Arzuluyurdum ki, bu az vaxt çəksin. Ancaq əsas diqqəti prosesdə mülki itkiləri azaltmağa və minimuma endirməyə, Həmas terrorçularının itkilərini isə minimuma çatdırmağa yönəltmişik. İşid və Qayda ilə mübarizə çox zaman aldı. Düşünürəm ki, bu bizdə o qədər də uzun çəkməyəcək. Bununla belə, nə qədər zaman tələb olunsa da, biz bunu sona dək edəcəyik.